kiçik və orta biznesin inkişafı agentliyinin dəstəyi ilə Amanat Festival Halal Market adlı tədbiri keçirilir. Tədbirdə mühafizəkar geyimlərin moda nümayişi, qida, qeyri-qida və geyim sektoru üzrə halal satış sərgisi və network təşkil olunacaq. Biz Amanat Festival komandası olaraq bu tədbirin üzərində uzun zamandır ki çalışırıq və biz istəyirdik ki, belə bir unikal bir platform olsun, üzərində bütün halal sferaları birləşdirsin. Bizim burada yerli brendlərimizdən əlavə hələ xaricdən gələn markalarımız da var. Onlar Qazaxstan, Rusiya, Qatar kimi brendlərdir. Onlar da bizim festivalimiz haqqında eşidiblər, bizə qoşulmaq istəyiblər. Bu da bizim, düşünürəm ki, ölkəmiz adına bir fəxirdir. Xaricdən gələn geyim markaları ilə yanaşı bizə yerli markaların nümayişləri və mədəniyyət, psixologiya, kariyera, sağlamlıq, gözəllik mövzularında mütəxəssis və blogerların motivasiya çıxışları, mühazirələri vəd olunur. Birinci dəfədir iştirak edirik. Çox gözəl bir bizim üçün şərait yaradıblar. Çox məmnunuq hər bir kəsdən, çox sağ olsunlar. Azərbaycanda belə sərgilərin təşkil olması çox əla fikirdir. Çoxdandır belə bir sərgidə olmamışdıq. İndi ruhumuz dincəldi, çox gözəl. Yəni, yenidən təşkil olunsa, yenə gələrik. Bu kimi tədbirlərin keçirilməsi çox önəmlidir. Çünki biz həm sahibkar kimi özümüzü göstərə bilirik, sevinə bilirik, öz hisslərimizi bölüşə bilirik və həm də alıcı kimi biz yeni brendlərlə tanış oluruq.